Hər vaxtınız xeyir olsun dostlar. Bugün biz use case haqqında danışacağıq. Use case tələbləri bir növ daha aydın formada təqdim etmək üçün istifadə olunur. Yəni, deyək ki, hər hansı bir tələb mətn formasında yazılıb ki, yəni bu qaydalarda biz istəyirik bunlar olsun. Hətta mətn formasında yazıla bilər ki, əslində, yəni o mətn formasında olsa belə, orada 3 dənə məqam rol oynayacaq. Yəni belə deyək, burada yəni ekranda indi görürsüz, actor var, action var və goal outcome var. Yəni bu üçü rol oynayacaq, amma yenə də əgər biz bunu qrafik formasında göstərsək ya draw.io-dan istifadə edib göstərsək, bu daha aydın olacaq. Ona görə şəkil formasında olsa və ya diaqram formasında olsa daha yaxşıdır. Use case-lərdə adətən bunu göstərmək mümkün olur. Və ya ən populyar olan BDD adlanır, Behavioral Driven Development gedir adı. Orada use case-ləri Gherkin Language adlanan bir məntiqdən istifadə edərək, qaydadan istifadə edərək yazırlar. Yəni, given, when, then əsas keywordləri istifadə edərək, orada yəni nəticədə olur ki, yəni given actor-dır, when action nə baş verir və then goal outcome nə nəticədə nə alınır. Use case-i bu formada yazmaq olur və yazırlar.